öz-özüdən içəkləri ağrıb, içində dəm xoğu yığılgən deyib bulub, xuddu hazır oqat yesə qüsur edigən deyib bulub, xuddu hazır oqat yesə oşqozanı açıb ağrıgən deyib bulub, qısqa müddət içdə 10-10-10 kilolar yoxatıb, bir dənəgə içi getib qalıb, bir dənəgə içi qatıb qalıb, bir dənəgə içəkləri daimi sənçib ağrıdigən kəsərlik. Tənə sabbə sağlam, amma içəklər nevrozi digən kəsərlik. Sindrom razdrajonu və kişişnika digən simptom haqıda, kəsərlik haqıda gəbləşib otamız. Kəlin, bu kəsərlikni simptomları haqıda gəbləşib otsək. Sindrom razdrajonu və kişişnika sindromu bu F52.0. Yəni, psixiatriyada şunaqı kodirovka var, F50-0 şifri bilən şifrlənədi. Mecnarodna klasifikasiya bolezni, yəni, umumcaxan kəsəlliklər klasifikasiyası boyunca F50-0 deyilədi. Yəni, bütün caxanda şunaqı kəsəllik var ikən, xəmmədə bob durar ikən, xəmmə millət, elət, dinədən qəti nəzər bob durar ikən, bu, Tənəssobba soğuk, içəki soğuk, oşqızonu soğuk, içəki soğuk. Amma bu adam oqatlanışın o soğulam, yaşaşın o soğulam, yegən oqatıdan huzuru xalavatın o soğulam və içkidişi ya ki kilişin o soğulam. Bu cüdə ağır dərd. Yəni bu adamda nəmə bolədi? Sindrom razdrajonu və kişişnika, yəni funksional kəsərlik. Yəni, tənədə brontda ayb yox, amma abdominal ağırıq bilən. Yəni, içəklərdə cüdəyəm qatda qeynavçı, açıştırıcı, bükşəyətirib qoyucu ağırıq bilən bolədi. İçək dəm bolədi. Üyət büsəyəm, xudda orqasıdan yel kəyəndik, xudda içədə Tola qaz durubdur, o ketməyət gəndəyib olədi. Mənə qob qaza içi durub qalədi qaz gəd. İndi bu adam, mənə xacətxananın rəsmi durubdur. İndi bu adam xacətxanadan kemiydi. Yəni, stres boldu xacətxanaya yüqürədi. İşləm idi xacətxanaya ki, bar valiş gərək. İçi gitib qalədi gəndəyib olədi. İçi gətkəndən ki, axırıdı. Sliz, yəni şillik xəm kelədi. Yəni, öləməklər şillik kesə, demək ki, əsərlik əkəndib. Sindrom razdrajonu və kişişnikədə mənə sliz bolədi. Nəmədə, insanın içindən çıxayotkən nəcəsdə sliz xəm bolədi. Orqa teşikidə xəm ağırıq. Mənə şunu, mənə şu insanını Mənə şi qarın soğası da əçdirucu, bükçəyətirib qoyadigən qarın ağırıqları bolədi və iç ketiş bolədi. İndi sindrom razdrajonu və kişişnikanı, məsələn, ədəlik, kəliyin hazır internetdən ingilis dilədə, rus dilədə, özbək dilədə qıdıramız. Yəni, mənə ətəyəbdi ki, sindrom razdrajonu və kişişnikədə Bu gəndə spazm bolədi deyəbdi, şillik bolədi deyəbdi, içəklər ağrıydı deyəbdi, qorunda mənə qorunda qorunda şov gən dam toplanadı deyəbdi və bu sindrom razdrajonu kişişnikini uçdə türü bar. Birincisi, içək zapur bolədi, yəni qotub qolədi. İkincisi, içək faqat suyuq gedədi. Üçüncisi, Bu insanın iç gelişi, ya ki keməsi ki, bir kelib, bir suyuq gelib, bir quyuq gelədi. Yəni, üç xil bolədi. Fəqat suyuq gedədi, fəqat qatıb qalədi və üçüncüsü də fəqat əlməşib gelədi. Bu, bob qalədi, o, bob qalədi. Bu, bob qalədi, o, bob qalədi. İndi mənə müraciət qəgənlə əçədi ki, Zəmin Sopa, internetdən özümüz qoru oləmiz. Nəmə ki, internetdən oqib əytəsiz. Nəmə ki, internetdən qorsatıb əytəsiz. Xürmətli əzizlər, məşrini qorsatməsəm, mən əyət oramən. Mən mütəxəssis mən. Biləməm bu nərsələrdə.
Mənə aldım ki, gəgən haftasiga 2-3 tələb içək nevrozu deyimiz. Yəndi biz oson tildə, yəndi mən bu, biz diagnoz qoyadigan tildə rastroystvo pishevo povedeniya F50-0 deyiladi. Yoki sindrom razrajonova kishechnika. Yəni, mən şunu nəməyə internetdən kursatganım, işanmıydı adamlar. Ağrıyabdiyo deydi. İçəkimdi, içəkəndən ki, orqasından biləsimi deydi, şillik çüşdü, kordum deydi. Ana uşağını, mən açsam işanmıydı, korvalıyla uzlarım, haqqattan şunaqa bolədi, deyən manada qoyu verəmə. Bu məsələn, mən özümü, sözüm bilə aytı uğramə, mən bunu biləmən. Bir haftada 2-3 tələb gəliyəbdi, 38 kilo bub qoyan, 35 kilo bub qoyan. Yəni, bular ovqat yemay qo'yadi, bular ovqat yeganda hozir achchadi, hozir oshqozonim og'rib qoladi deyishadi. Nimadan bo'ladi? Nimadan bo'ladi? Men sizlarga yuqorida aytganimdek, ya'ni miyadagi stresslar mana shu odamni, ichagiga bir ta'sirchanlik beradi. Ichak, hozir mana ichakni biron joydan ko'ramiz hozir. Mana İçək. Mənə içəkdə qoruyab siləmi? İçək. Mənə içəkdə qoruyiləmi? Miyəgə oxşuydu. Doğru mə? Miyəyəm şunaqa. Miyəyəm amdəyə qadır budur da ortası çızıq-çızıqları var. İçəkəm mənə qarəylə içəkəm. Mənə içəkdə qoruyiləmi? İçək xəm xuddu miyəni eslətədi. Yəni, mənə şu içəkni, sindrom razrajonu və digən içəkni devorlarıdə streslər paytidagi gormonlar ishlab chiqariladi. Ya'ni inson stressga tushsa, ichagimizda shunaqa gormonlar, shunaqa narsalar ishlab chiqariladiki, u qo'rquv gormonlari, u nevrozdagi holatni gormonlari hisoblanadi. Qo'rquv, xavotir, yomon narsani o'ylavurish, kechasi uyqusizlik, kayfiyatsizlik, bu hammasi organizmda gormonlarni tubdan o'zgarib kelishiga olib ketadi va xususan ichak devorlaridagi o'sha gormonlar ham endi qo'rquv gormonlari ishlab chiqarish boshlaydi. Qo'rquv gormonlari ishlab chiqarilgandan keyin mana stress bo'ladi va o'sha joydagi mikroflora immunitet o'zgargandan keyin haqiqatan endi mikroflorasi o'zgarib, haqiqatan infeksiya tushadi va juda ham katta og'riq bo'ladi. Mana nimada qorinda dunyoni 15%ida bor deyapti bu kasallik. 15% insonda. Masalan, 34 million aholi bo'lsa O'zbekistonda 10% 3 million 400 15% yana 1.5 ni qo'shsak 5-6 million aholida mana shunaqa holat bo'lishi mumkin deb statistika beryapti. Endi bularda asabiylik, uyqusizlik, holsizlik, yel kelishi, ichda dam bo'lishi, xuddi deydi, ichaklarim yorilib ketayotgandek his qilaman deydi. Ovqat yeyman desam deydi, ichaklar hozir oshqozonim og'rib qolib, qanday yeyman deydi. Bugun bizga 43 yoshli erkak keldilar. 20 yildan beri mana shu kasallikda oxirgi payt 38 kiloga aylangan. Oldingi hafta bizga bir opa murojaat qildilar. 38 kilo. Ular bir hafta mobaynida biz ishlaganimizdan keyin bir haftada 1 kiloga semirdilar. Hurmatli aziz suhbatdoshim. Hurmatli o'sha ichak nevrozi deb aytamiz, sindrom razrajonova kishechnika, rastroystvo pishevo povedeniya. Endi rastroystvo pishevo povedeniya, ya'ni ovqatlanish xulqini o'zgarishida juda ko'p boshqa simptomlar ham bor. Anoreksiya bor, boshqa bor. Ammo o'sha sizni qayerga borsangiz gastroenterologga bordingiz, o'zbekchasi aytgandan ichaydi, yutib ko'rdingiz, EKG DFS qilindi. Ammo sizda hech qanaqa kasallik topilmadi. Dorilarni pachkalab berishdi, mezin berishdi, omeprazol berishdi, yarachang bor ekan deyishdi, ozgina shamollab qopsan deyishdi. Ichaying ozginagina shamollabdi, hamma joying yaxshi deyishdi, banisiga ham yotib ko'rdingiz, nima deydi, oshqozoningizni yaxshilaydigan suv ham ichib ko'rdingiz, lekin tuzalmayapsiz. Demak, sizda
stress oqibatidagi sindrom razrajonova kishichnika. Buni bitta yagona yo'li bor. Bitta yagona yo'li bor. Sizni miyangizdagi stressni olib tashlasakgina yaxshi me'yor holatga o'tasiz. Boshqa yo'li yo'q. İnternette man naqasiga qo'llaylar, naqasiga qo'llaylar. Men o'rgatib berdim qanday qo'llashdi. Sizga internet xulosa beradi. Chiq bu kasallikdan dedi. Menga murojaat qil dedi. Qaysi klinika? Menga murojaat qil dedi. Qaysi klinika? Menga murojaat qil dedi. Siz esa bir xulosa qiling. Gastroenterologlar bilan maslahatlashing. Mana shu internetdagi mana shu savol-javoblar to'g'rimi deng. Agar bir xulosaga kelsangiz bizga murojaat qiling. 95lik 166 26 62 90lik 3-9 22 89 va bizning mana shu qo'rquv vahima xavotir kitobimizda nasiyaga olingan baxt yoki tushkunlikdan chiqish siri kitobimizda ham bu haqda ma'lumotlar berilgan. Bizga murojaat qilishingiz mumkin va ishimizga javob beramiz. Siz ishingizga javob bersangiz, siz tuzalishga, shijoatingizga, irodangizga mana shu holatdan chiqib keta olaman degan sizda ishonch paydo bo'lsa, biz ham javob bera olamiz. Siz sog' bo'lishingiz yo'lida xizmatlar ko'rsatamiz. Bizga murojaat qiling.